Nağıl dünyasına hoş geldiniz. 5 nağıl silsiləsindən Maqili. Bu maraqlı hadisə keçmiş zamanlarda Hindistanda baş vermişdi. Balaca oğlan uşağı cəngəlliklərdə itmiş və iməkləyə-iməkləyə canavarların yaşadığı mağaraya gəlmişdi. Balaca uşaq canavarların çox xoşuna gəlmiş və onlar öz balaca balaları ilə onu bir yerdə böyütmək qərarı vermişdilər. Elə bu zaman axsaq pələng Şirxan canavarların yanına gəlmiş və balaca oğlanı onlardan almaq istəmişdi. Bu balaca insan balasını mənə verin, deyə onların üstünə bağırmışdı. Canavarlar bu balaca oğlanı ona vermədilər və pələng əli boş geri qayıtdı. Oğlanın adını Maqili qoydular. Bunun mənası cəngəllikdə qurbağa balası demək idi. İllər keçdikcə Maqili böyüyürdü. Canavarlar cəngəlliyin bütün qanununu ona öyrətmişdilər. Onlar Maqiliyə deyirdilər, bizim səninlə qanımız eynidir. Balu ayı və qara və bir bagira Maqiliyə ov etməyi öyrətdilər. Xatxi adlı fillə Maqili çimməyə və balıq ovuna gedərdi. Bir gün hiyləgər meymun gördü ki, Maqli hündür ağaçların budaqlarında çox cəld hərəkətlər edir. Meymunlar onu tutdular və bərkdən qışqırdılar. Sən bizim şahımız olacaqsan. Onlar Maqlini cəngəlliyin dərinliklərinə apardılar. Xoşbəxtlikdən bunu Balu gördü və nəhəng ilana xəbər verdi. Bu cəngəllikdə meymunlar ilandan çox qorxurdular. İlan onlar üçün ən qorxulu düşmən idi. İlanın səsini eşidən kimi meymunlar Maqlini buraxdılar və qışqıra-qışqıra qaçmağa başladılar. Bura şəhərə yaxın idi. Maqli buranı gəzərkən insanların əvvəllər yaşamış olduğu bir yerə rast gəldi. Otaqların birinə girərkən o, içi daşqaşla dolu bir sandıq gördü. Əlini sandığa uzadanda onun altından böyük bir ilan çıxdı. O dedi, mən bu var dövlətin qoruyucusuyam. Maqli gülüb dedi, sən ki tamam körsan. O qoca ilanı buradan qovdu. Sandıqdan isə ağır bir xəncər tapdı. Köhnə dostu ilan ona məsləhət verdi. Bu soyuq silahdır. Onu gizlə və yadında saxla ki, Şirxan səndən nə vaxtsa öz heyfini çıxacaq. O vaxtlar canavarların mağarasında bir bədbəxtlik baş verdi. Canavarların başçısı Akela artıq qocalmışdı. O ova çıxıb özlərinə bir başçı tapmağa çalışırdı. Bu zaman axsaq Şirxan öz düşmənçiliyini göstərdi. Mən sizin başçınız olacağam. Biz yeni yerlər zəbt edəcəyik və aclığın nə olduğunu bilməyəcəyik. Bunun əvəzində siz mənə Maqlini verəcəksiniz. Maqli bunu eşidib dedi. Gəl məni götür. Görüm necə götürəcəksən. Axsaq pişik, gəl bura. Sənin dərini soyacağam. Maqli xəncərini çıxartdı və pələngin üstünə sıçradı. Tənbəl Şirxan belə döyüşlərə alışmamışdı. O məğlub oldu. Maqli qalib gəldi və onun quyruğundan yapışıb dedi. Bundan sonra buranın ağası mənəm. Ancaq Maqli burada az ağalıq etdi. Bir gün ova çıxarkən o tanımadığı bir yerə, çayın qırağına gəlib çıxdı. Birdən gözəl bir mahnı eşitdi. Maqli yarpaqların arasından baxanda əlində su ilə dolu kuzə olan gözəl bir qız gördü.
Elə ilk baxışdan onlar bir-birinə vuruldular. Qız onu özü ilə yaşadığı kəndə apardı. Maqli istədiyi qız ilə birlikdə insanlar arasında xoşbəxt yaşamağa başladı. Balaca dostlarım, 5 nağıl silsiləsindən olan nağıllara qulaq asmaq istəyirsinizsə, gəlin birgə öyrənək kanalına abunə olun, baxın, bəyənin, paylaşın. Paylaşın ki, çoxalaq. Paylaşdıqca çoxalırıq. Siz salamat qalın, dostlar. El elinde. Helalik dostlar.